Salam dostlar, salam Azərbaycan xalqı. Bu günləri bir balaca açıqlama verəcəm övladımla bağlı. Bilirsiniz, Instagramda da mən paylaşmışdım bu açıqlamanı. İnsanlar da həqiqətən də özləri də bilmək ki, bunlar nələr baş verir və bu gün də burdan açıqlama verəcəm Hüseynlə bağlı. Deməli, ayın ikisi axşam radələrində uşaq dayanmadan qusmalar oldu, qaytarmalar oldu. Heç bir qızdırmaca da yox idi, sadəcə qusurdu. Mən də fikirləşdim ki, uşaq qusursa bunu nə etmək lazımdır? Balnes yaparmaq lazımdır. Və apardım Əmircan balnesasına. Əmircan balnesasında uşaq balnesini həmişə orada müalicə alır. Yəni kriplə, vəlğəm bulanda uşaqlar həmişə aparılır ola, təmizlənir və s. kimi. Mən onu orada həkimlər ilə ilk baxışdan dedilər ki, uşağın qarın radəsində soruşdu. Qarın radəsində ağrı var, bu da nədir? Apelsitin əlamətidir, dedilər. Yəni bu təsdiq olunmur. Sadəcə apelsitin əlaməti deyilir. Və oradan dedilər, hansısa siz özəl aparın, siz burada bizdə uzi yoxdur. Ki, yaxşı, mən aparım, uziyə göstərim, cərrahlara göstərim, görüm uşağın dərdi nədir. Semaşqiya apardım, Semaşqiya. Və Azərbaycanın ən yaxşı, ora, Bakıdə Azərbaycan xalqının ən yaxşı balnesası olmalıdır. Çünki bir nömrəli balnesa gedir də ora, yəni Semaşqa bütün dövləti xəstəxanasıdır. Və gedmişik ora, oxşum, aparmışam. Aparan kimi mən də suskun şəkildə həkim gəldi, sərab qeydiyyata aldılar, 10 manat qeydiyyata ver, keçdim, qan analizi 10 manat, problem deyil bunlar, indi övladımızdır da, bilirəm ki, dövlət xəstəxanasında belə olmamalıdır, amma indi adam pis vəziyyətdədir, olur, bunlar olur, eybi yox, 10 manat eybi yox. Uziyə saldılar, ora bura, uşum gəldilər, uşaq da mələ danışır da, sakit şəkildə baxır, danışır, sadəcə qüsur da uşaqdır, indi. Həkim baxdı qan radələrinə, dedi, bu əməliyyat olmalıdır, apelsitdən əməliyyat olmalıdır. Dedim, bir dəfə daha dedim ki, yəni dəqiq bir qərardır, yəni 8 yaşı var, bunun əməliyyat olmalıdır ki, bu. Dedilər, bəli, əməliyyat olacaq, düzələcək, sabba sağlam olacaq, mən də qulaq asıram, əlbəttə ki, baxıram ki, həkimdir də, nə bilim ki, bu çobandır. Dedi, oşum, mən də demək saat 2 radələrində, 2, haradasa, 11 ilə 2-nin arasında oldu da bu. Başım gedib yatmamışam həqiqətən də gözlərim şişqalarından elə görünür mən vəziyyətim nə vəziyyətdədir. Psixologiyam pozulub, təzyiqlim qalxıb. Oxşun bunu əməliyyata aldılar. Əməliyyata aldılar 2 saatdan sonra həkimi tapa bilmirəm. Hardadır həkim? Uşağım gözləyirəm, həyəcanla gözləyirəm uşağım narkozdadır da. Oxşun uşağı gətirdilər. Həkimi tapa bilmirəm ki, indi bir həkim nə deyəcək? Həkim gəldi ki, bu boyda nə bir kəsik olacaq. Mən yenə də qulaq asıram buna. Mən yenə də qulaq asıram. Həkim kimi hörmət eləyirəm. Amma bunun görək bu nə baş verəcək də burdan indi. Uşaq gəldi otağa. Uşaq həmin günü mən anasını orada qoydum bir palatada. Hər şey qaydasında. Uşaq narkozdan ayıldı. Burnunda hər bir şey normaldır. Normal əməliyyatdan çıxan uşaq kimi baxır adama da. Yəni uşaq sabah, oşum, evə gəldim, sabah, gecə saat 3-də evə gəldim, sabah tezləndən yenidən qayıtdım ora, gördüm elə uşaq eyni uşaqdır, bir az da pisləşib. Apelsit, üzr istəyirəm, sünnət kimi bir şey olmalıdır, yəni, ürək əməliyyatı deyil axı bu. Oşum, bir gün keçdi, ayın 3-ü oldu, sağalmadı. 4-ü, mənə zəng elədilər, anası zəng elədi ki, uşağın halı pisdir, uşaq. 4-ü yenə də axşam, gecə saat 2-də mən gedmişəm, ora gedib, gedmişəm, görmüşəm ki, bu uşaq pis vəziyyətdədir. Uşaq, bax, belə qalıb, yemir, içmir, əməliyyat olunandan bu günə kimi elə uşaq normal yemək yemir də, heç nə yemir. Mənə dedilər ki, sən, get şam al, uşağa şam taxaq, bayra çıxsın. Mən başıma elə bir ot tökdülər. Dedim ki, balam, bu uşaq yemirsə, bu nəyə görə bayra çıxmalıdır? Sən ay qoyun həkim, əməliyyata alırsan, bunu bəğirsəyin təmizləməlisən, bunu gör nə qədər qoyun həkimlərdir. Dedim, bu belə olmalı, bu çaşıb qalıblar, özləri də bilmirlər nə qalırlar. Bir həkimlik şey yoxdur, sifətləri yoxdur, elə bir çobandılar gətirib qoyublar ora. Danışa bilmirlər, insanla, vətəndaşla danışa bilmirlər, pəpilləyirlər adamla. Mən bunlara öyrətməliyəm, həkimlik öyrətməliyəm, bunlar bilməlidir də. İndi həkimlərə burdan səslənirəm. Şərəfli Azərbaycanda həkimlər var, oxumuş, doğrudan da şərəfli həkimlərimiz var. Amma belə şərəfsiz həkimlər həmin o şərəfli həkimlərin də adını yerə vururlar. Başını əyirlər. Elə qəşəng həkimlərimiz var ki.
Oğlum başıma fırlanmaq lazım deyil, mənim başıma fırlanırlar. Mənim uşağım sağ ölür orada. Bunlar oğlum deyir, mə bax, hər şey eləyirəm, uşaq düzəlmir. Bütün şeylərə baxıram, bir dənə şey qaldı, ciğərini də yoxladım, sağlamdır. Hər şeyi yoxladım, sağlamdır. Ola bilir qoyundular bunlar, mən başa düşmürəm axı. O. Nöşəm belə olub xalq həqiqətən də. Mən gərək bu başıma gələydi ki, mən bunları görəydim. Allahın dostu, orada xəstələr görürəm, valideynlər görürəm. Valideynlər belə key kimi danışır onlarla. Onlar da elə bilirlər ki, mən də bunlar kimi keyəm. Amma bunların nə olsa mən həkim deyiləm. Mən üstümdə həkimlik öyrənmişəm, xəstəliklərimlə həkimlik öyrənmişəm. Azdan çoxdan hər bir əməliyyata girən insan qıça kəsilsin, narkoza girən insan bəğirsəyi təmizlənməlidir. Mən uşaq ininin özünə də bayıra çıxır. Uşağın heç yemi bayıra bəğirsəyi təmizlənməmiş əməliyyat olub uşaq. Bu nətər vicdansız insanlardır. İndi onu qoyaq qırağa dostlar. Bu getdilər yenidən qanın şeylədilər. Başqa şəkərlə bağlı ki, bu şəkər ola bilər. Şəkər çıxdı uşaqda. Şəkərdə 13-30-13-8 şəkər çıxdı. 13-8 şəkər çıxdı dostlar. Çoban bilmir ki, uşağın şəkəri var və ya şəkərin qaldırdılar, bilmədim. Uşağıma oldu şəkər xəstəsi. Mən indi neçə gündür uşaq elə pis vəziyyətdə yemir, içmir, bilmirəm, doğrudan bunun apelsitdən əməliyyat eləyiblər, yoxsa uşağın şəkəri var imiş, şəkərdən də uşaq qusur. Bilirsiniz də, indi həkimlərə burdan səslənirəm. Azərbaycanda şərəfli həkimlərə səslənirəm. Şərəfli insanlara səslənirəm ki, burayına bir maraqlanın. Azərbaycan bir nömrəli balnisasıdır. Qapçısı dilənir. Qapıdan girirsən, adamın sifətinə belə baxır ki, pul verəsən. Ola sən bir nömrəli balinisa deyə bura, Azərbaycan fəxri olmalıdır bu balinisa. Çoban kimi məndən pul dilənirsən, dövlətdən pul almırsan. Dövlət sənə pul vermir bəyən, maaş vermir. Sən mənə istiqamətləndirməlisən, xara hansı otağa getmək lazımdır. Sən mənə üzümə baxın, mənə gör deyirsən. Mən atayam, mənim balam orada ölürsən, mənə deyirsən, gör. Mən bəlkə pulum yoxdur cibimdə. Bədbaxt bir adamım. Yol pul güzdən tapıb gəlirəm. Sən məndən pul, hər şeydə pullandı. Dövlət balansı da pullandı. Xahiş eləyirəm vəzifəli şəxslərdən bunu maraqlansınlar. Ata kimi xahiş eləyirəm. Bir vətəndaş kimi. Olmadı ki bu. Səlahiyyətinizi yerinə yetirin də. Hərdən nümayəndələr göndərin bu balansalara da. Bu xaraba bu dağılır axı. Rayonlardan gəlirlər, bilmirlər. Heç nə bilmirlər. Həkim nə bilmir. Uşağın verir ona, uşağın hə. Zırt pırt orasını kəsdi, burasını kəsdi. Aparır uşağı gedir evdə bədbaxt kimi. Bu uşaq 10 ildən sonra sən bunu əsgəriyə çağıracaqsan. Necə çağıracaqsan? Sən bu şəkər xəstəsi elədin qoydun ora. Qorxuzdun. Mən uşağın yanında mənə əməliyyatdan danışan xəstə həkimlərdir bunlar. Reanimasiyaya girmişəm. Reanimasiyanın şeyləri işləmir. Deyirəm həkimə ki, xaraba niyə işləmir? Deyir, niyə xaraba deyirsən? Deyirəm xarabadır da, bu düzəltdir də bəs. Sənin səlahiyyətindir ki, bunu ərzə yazırsan ki, mən bilirəm də azdan çoxdan. Burada filan şey işləmir. Buranın texniki heyəti olmalıdır, texniki işlərə baxan. Xahiş edirəm, bunu düzəldin. Taxıb burnundan uşağı qusturdu. Burnuna şey taxan yoxdur. O işləmədi, taxıllar çıxır, taxıllar çıxır. Uşaq qustu batırdı, qapqara öt qustu. Budur, bəlkə ölüb xəstəsini ora taxacaqlar, öləcək elə orada. Olmaz axı bu. Hər şeyə diqqət eləyin də. Nə olar ki, nos özəl, gələ özələ gedək. Bəlkə bizim pulumuz yoxdur özələ getməyə. Abla pul yoxdur, bəlkə yoxdur, pul yoxdur. Vəziyyət pisdir. Allah haqqı orada mən valideynlər görürəm, valideyni görürəm ki, belə üstündə paltarı yoxdur gəlməyə, qapçı ondan pıl dilənir. Həkim gözləyir ki, əlini ata bəkə cibində, Allah onun cibində pıl var, sıçan oynayır cibində, yazdığım biridir. İşdən fəhləlikdən, hambalıqdan gəlib uşağının yanına dəyməyə. Nə olar ki? Belə olmaz axı. Sonra mənə dedilər ki, sən başqa yerdən bir həkim gedir, biz bunu bilmirik ki. Başımıza mənim fırlananlar da ora-bura, yəni uşağın yaxşı olacaq, bu birisi gəlirdi ki, bu həkimi mən nə qədər tanıyıram, bu həkim mənim müəllimimdir, biri deyir ki, bu həkim çox gözəl həkimdir. Mən də qayıdıb deyirəm ki, bu gözəl həkimdirsə, bir söz demirəm, ortada etdikləri, qoyduğu diagnoz ortadadır da, bu diagnozu qoyub budur qoyub da diagnozu, mən atam gəlib qoymayıb ki, o qoyub da bir diagnozu, uşaq yarımcandır. Uşağı da sizlər tanıyırsınız, izləyicilər tanıyır ki, diribaş uşaqdır. Qusmayla aparmışam, şəkər çıxıb. Birazdan deyəcəklər ki, xərçəng var bunda. Birazdan deyəcəklər, ürəyi zəifdir, gəl ürəyin əməliyyat eləyək. Ha, belə olmaz axı. Diagnoz qoyulmalıdır. Bunlar testlərdən keçirlər, amma testləri əməl eləmirlər. Ancaq bunların işləri gücləri puldur. Getdim 6 nömrəli uşaq klinikasına getdim. Getdim oradan bir dənə çox gözəl bir həkim götürdüm. Deyirəm, yenə deyirəm, gözəl həkimlərimiz də var. Bax, burada gözəl həkimlərimizin qarşısında
baş əyirəm həqiqətən də şərəfli və rüşvətdən uzaq şərəfli şəkildə işin yerinə yetirən həkimlərimizin qarşısında baş əyirəm. Getdim dənə orada çox baxırsan ki həkimin üzünə baxanda görmək olur ki bu üzündən nur yağır. Allahın bir sifəti var bunun üzündə. Həkim olmaqla deyil, adamın gələk üzündən də bir nur yağsın da, həkimin sifətinə baxırsan, mürdəşirliyi yağır. Elə bil, kafirdir. Gətirdim ona, o da gətirdim, bunları hamısını şeylədi, yığdı, davay sənədləri ver, bu nədir, bunu eləmirsən, bunu eləmirsən, həkim bunlardan tələb edir, özü ki, bunlardan da az yaşlı həkimdir, xanımdır. Və sonda da, gördüm ki, müdürləri gəldi, baş müdür gəldi, həkim, gedə bizimlə otağa. Apardılar otağında çay verdilər, nağardılar, neynədilər. Başışsan, siz belədir də, yəni orasına burası gedir, yəni çox şeyləri görməzdən gəl. Amma onlar bilməlidir ki, şərəfli olmaq lazımdır. Həkim olmaqla deyil. Hər şeyi bilə də bilərsən. Amma həkim olmaq çətindir. Həkim olmaq üçün gəlib bunlara diqqət eləyəsən. Hər bir, hamısına dedim, siz dedim, ata olanlarınız da var, ana olanlarınız da var, məni başa düşün. Niyə görə mənim uşağımı bax bu günə qoymuşsunuz? Uşaq bilirsiniz nə haldadır? Çöpdür uşaq, çöp. İndi mən onu necə deyim? Necə göstərim sizlərə? Uşağı çəkmək istəyirəm deyir, ata, utanıram belə danışa bilmir. Məni çəkmə. Belə bir vəziyyətdədir. Sizin Allah lənət eləsin sizi kimi həkimlərə, sizi kimi insanlara. Xahiş edirəm, burdan əlbəttə ki, buna baxılsın istəyirəm və böyük bu barədə kanallar varsa, indi mən hamısıyla da jurnalistlərlə danışmaq, açıqlama verməyə də hazıram. Burdan kanallara səslənirəm, bunu işıqlandırın, sizdən xahiş edirəm. Biz bir balaca kanalıq, biz bu abuhavada videolar heç vaxt çəkməmişəm. Mənim də övladım bu vəziyyətdədir, mən belə abuhavada video çəkirəm. Burada pis vəziyyətdədir və vəzifəli şəxslərdən xahiş edirəm. Yəni, salahiyyətli şəxslər, bu üzrə salahiyyətləri olan şəxslər. Bu məsələ ilə bir maraqlanın, bir normal vətəndaş kimi sizlərə səslənirəm. Bu həm də bir ərizə olaraq sizlərə gəlir. Yəni, onsuz da Azərbaycanda harası ərizə yazanda qrip çatmır. Ancaq onu video şəkilində ictimailəşdirmək lazımdır ki, kimsə görsün. Və bunu da mən burada ictimailəşdirirəm və insanlar görür və sizlərdən də xahiş edirəm bunu paylaşasınız və insanlar da görsün. Mən baxın, indi burada hal-hazırda övladımın vəziyyətini də görürsünüz. Və sizlərdən çox-çox xahiş edirəm ki, bunu ictimailəşdirin və daha çox insanlar görsün və vəzifəli şəxslər öz səlahiyyətlərini yerinə yetirərək ora nümayəndələr göndərilsin. Hüseyn Pənəliyev adlı xəstənin bütün orada sənədləri araşdırılsın, bütün hər bir şeyə baxılsın, düzgün diaqnoz qoyulub-qoyulmadığın araşdırılsın. Sizlərdən çox-çox xahiş edirəm. Bir ata kimi, siz də bir atasız, yəni bir vətəndaşsız, bu torpağın övladısız. Bunu araşdırın. Əlbəttə ki, mən də çalışacağım daha şey. Mən oldum, mənimki düzələ bilər, uşağı düzəldə bilərik, gətirə bilərik evə. Problem deyil, amma bu davam edəcək. Belə bir qoyun həkimlər orada oturduqca, təkcə bu deyil problemlər. Problemlər çox idi mən orada, gördüm həqiqətən də və o problemləri həll eləmək üçün orada xahiş edirəm, bir az nəzarət olunsun və bir az sıxılsın o həkimlər. Məsuliyyətlərini dərk eləsinlər ki, baxın, vətəndaşlara siz düzgün diaqnoz qoymalısınız, xəstələrə düzgün baxılmalıdır, xəstələrə nigaran qalmamalıdır, axı siz dövlətin ən böyük balinistasısınız. Yəni, bunlara diqqət olunsun, xahiş edirəm, indi vəzifəli şəxslərdən. Görəncəklər, yəqin ki, mən heç kimi təhqir etmək fikrim yoxdur. Sadəcə bu məsələni yerinə qoyulsun. Hal-hazırda mən özüm təzyiqim də qalxmışdı, gözlərim şişib, yatmamışam, övladım üçün, baxın, danışa bilmir uşağım. Və mən 6 nömrəli xəstəxanadan hələ ki razıyam. İnşallah orada, onların bir şey yoxdur, amma onlar işi götürüblərsə, onlar da məsuliyyət daşıyırlar və skoriyanın oradan çıxartmış uşağı Semaşqadan və ümumiyyətlə, mənim uşağın başında olan həkimlərin hamısı məsuliyyət daşıyır, özlərinə də demişəm, özləri də dərk eləyirlər. Və həmin Semaşqada olan cərrahı Pənəliyev, onu ümumiyyətlə, ora geçsinlər, araşdırsınlar, xahiş edirəm. Və baxsınlar, görsünlər ki, bu diaqnoz nə diaqnozdur və uşağı da görsünlər. Uşağın gəliş videosu da var, çıxış videosu da var. Baxsanız görərsiniz ki, bunlar həkim deyil. Bunlar qoyun otarandır. Qoyun otarandır. Xahiş edirəm, hər şeyə diqqət edin. Və bunlara, baxın, mən ictimaiyə yaşdırıram, bu sadəcə sizlərə gələn bir ərzə kimidir. Lazımdırsa mən onu
hər şeyi sübut eləyə bilərəm. Hətta bu mənə kör bağırsağın əməliyyat eləyib, kör bağırsağın heç mənə göstərmədi. Bəlkə də bu kör bağırsağın heç əməliyyat eləməyib. Kəsib baxıb ki, düz yerindədir, buraxıb. Bunlardan hər şeyi gözləmək olar. Və ya baxıb ki, doğrudan sağlam kör bağırsağı kəsib. Bilmək olmaz. Buradan jurnalistlərə səslənirəm. İstənilən jurnalistə müsahibə verə bilərəm. Problem yoxdur. Bu barədə təki bu insan cəzasını çəksin. Bu insan cəzasını çəksin. Bilirsiniz, bir dənə balaca bir mövzuya toxunacağım. Mən demirəm ki, o həkim bilə-bilə mənim uşağımı o halağa qoyur. Yox, bilə-bilə qoymur. O bilmir. O doktorluğun diaqnozunu qoya bilmir. Bilirsiniz nə tərdir? Mən gedib futbolçu ola bilərəm. Mən gedib futbol tərəfindən baxaq da, futbolçu ola bilərəm, qaçsam da, oynasam da oynaya bilmirəm axı. Mən bunu bacarmıramsa, mən gedirəm qapının ağzına topu çölə vururam məsələn. Mən topu vura bilmirəmsə, mən futbolçu ola bilmirəm deməkdir də. Bu oxumağı yoxdur ki bunun. Həkim də belədir də. Həkim də istəmir ki uşağı öldürsün. Yox. Diaqnozu düzgün qoya bilmir. Qoyun olur, bilmir. Oxumaqla da deyil. 100 il oxusun belə yenə də xeyri yoxdur. Həkimlik əl işidir həm də. Əl işidir. Əllə işləyirsən bunu. Əl işidir. Və bu zehin işidir, düşüncə işidir. Bunlar fikir işidir. Oxumaqla bəzən də bunları heç əldə edə bilmirsən. 100 il oxusun da yenə sənin diaqnozların düzgün ola bilmir. Amma əl işi, necə mətbəxtdə məsəl üçün mən də yumurta bişirə bilərəm, sən də bişirə bilərsən. Amma ola bilər ki, sənin yemək bişirdiyin yumurta daha yaxşıdır. Məsələn, mən hər növqədən yanaşıram və heç kimi günahsız yargılamaq istəmərəm. Və ona görə də bu işi bacarmayan bir həkimdir. Və bu tənbih elinsin və testlərdən çıxılsın. 30 il o həkim ola da bilər. Yəni, amma bu düzgün deyil axı. 30 il bəlkə cəhmatı minib. Bu uşaq gələcəyin əskəri olacaq, vətəndaşı, vətənimizi qoruyacaq, cəbhədə olacaq. Bu yarımcandır artıq uşaq. Şəkər xəstəsi olub uşaq. Xahiş eləyirəm yenə də səlahiyyətli şəxslərdən. Yaxşı olacaqsan, ata qurban. Hə? Bu məsələ ilə tam şəkildə araşdırsınlar. Pənəliyev Hüseyn, Orxan oğlu, həmin Semaşqada yaxınlaşsınlar, ora tam şəkildə araşdırılsın və sənədlərlə, dokumentlərlə düzgün diaqnoz qoyulub qoyulmadığını öz gözləri ilə görəcək.